Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Milli Məclisin deputatı Cavanşir Paşazadə sosial şəbəkə iştirakçılarının sərt tənqidinə tuş gəlib. Qocaman deputatın Facebookda yazdığı status qrammatik səhvlərlə zəngin olduğu üçün geniş müzakirələrə yol açıb. Yeni Sabah az xəbər verir ki, Azərbaycanlı deputat həmkarları ilə birlikdə Özbəkistanda keçirilən prezident seçkisində müşahidəçi qismində iştirak edib. Bununla bağlı etdiyi paylaşımda isə ciddi qrammatik səhvlərə yol verib. İstifadəçilərin tənqidindən sonra isə Paşazadə statusu silib. Xatırladaq ki, Cavanşir Paşazadə Qafqaz Müsəlmanları İdarəsi sədri Hacı Allahşükür Paşazadənin qardaşıdır.